Müəllim, bu gün bu dərs sizə nə bəxş etdi? Doğrudan da ilk olaraq işləyən tələbələr üçün həqiqətən də inanılmaz dərəcədə yaxşı iş göstərdilər. Yəni çalışmaları əlləşdilər deyim ki, Bəli. sizin köməyiniz çox oldu. Çünki siz dünəndən bəri bu işi ərsəyə gətirmək üçün çalışırdınız. Buna görə də mən sizə komanda adından dərin təşəkkürümüzü bildiririk. Sizə təşəkkür edirəm. Hər zaman bizimlə bərabər çalışmaqda qalın. Mehpərə müəllimə, sizcə tələbələr maariflənə bildimi? Əlbəttə ki, maarifləndilər. Biz bu sənət şirniyyat sektoruna çox yaxındır. Mən öz tələbələrimdə də həmişə görürəm ki, ilk əl qabiliyyəti olan xanımlar müraciət edir buna təkmilləşmək üçün. Bugünkü dərsdə də məncə böyük bir, necə deyərlər, bir maraqlı bir dərs qəbul elədilər. Hər halda davamı olacaq. Bir işlə tamamlamaq olmur. Çox da razı qaldılar. Özlərindən də soruşdum və davamını istədilər bu heykəltaraşlıq dərsinin. Günel müəllimə, sizcə sonda şəkil açacağıq. Əvvəla sənə çox sağ ol deyirəm, gəlmisən, Allah razı olsun. Qızlarımıza da uğurlar arzulayıram. Yəni bir dənə bu gün bu heykəli hazırlamaqla, neyinisə öyrənməklə bitmir. Biz gərək əlimizdə bir iki dəfə heç olmasa işləyək ki, yəni biz onu tam rahat ərsəyə, ortaya gətirək. Hər birimizə uğurlar və evdə getdiniz uşaqların plastilindən məşq eləyin. Aha. Bugünkü dərsimizdə biz forma verdik. Amma indi dərsimizi bitirərək, nətər deyim, əksimizi nümayiş etdirərək dərsimizi bir xatirəyə çevirəcəyik. Əsas belə deyək də, bizim fikrimiz nə idi? Kimisə hazırlamağımız. Yəni bu insanın şəxsiyyətini hazırlayır. Vüqar bəy, böyük alqışlara maliksiz. Yəni bir ürəkdən alqışlayaq o zaman. Biz Azərbaycanın gəncləri ilə, istedadlı gəncləri ilə fəxr edirik. Mən də fəxr edirəm. Azərbaycanlıyıq. Can sağlığı arzulayıram. Həqiqətən də bizim Azərbaycanın evladları, xanımları, bəyləri yaşından asılı olmayaraq hamının özünə məxsus öz istedadı var. Bu mənim fikrimdir və həqiqətən də belədir. Rəna xanıma təşəkkür bildiririk ki, bu cür övlad böyüdü. Rəna xanım Vüqar oğludur. bəyin anasıdır, Vüqar bəy. valideynidir. Rəna xanım, sizə də təşəkkür edirik. İki oğul anasısınız. İki oğul anası deyəndə də iki oğlunuz var, değil mi? Evet. İki oğul anası deyəndə iki əskər anasıdır. Bütün əskər analarını da alqışlayıram. Onlar da Rəna xanımı alqışlayırıq. Çox sağ olun. Minnətdarım. Siz bir nə deyə bilərsiniz? Rəssam anası olmaq necə bir Bu işin işdir? içindəyəm artıq. Yəni mən də fəxr eləyirəm öz evladlarımla. Siz də var olun, çox sağ olun. Vüqar yetərincə sənətini artıq göstərib illərdir. Yəni burada da özünü göstərməsini çox istəyirdim mən. Şükür Allaha ki, gəldi Vüqar da, Mehbarə müəllimə də. Neçə vaxtı danışırdıq, deyirdik. Çox sağ olsun, onun da xətrini çox istəyirəm həqiqətən də. Var olun, yaxşı ki bu mərkəz var. Bugün Vüqar da bu öz əl işini burada göstərə bildi. Bizim bir Sizə sağ olun, komandamız Rəna oldu. xanım. Çox sağ olun. Çox təşəkkür Həmişə ederim. deyirəm, buradan da deyirəm, kim özünə güvənirsə, kim nəsə bir gəncə nəsə öyrədə bilərsə, fərq etməz aşpazlıq, şirniyyatçılıq, dekorluq, bizim qapı həmin insana açıqdır. Gəlin savadımızı, əl qabiliyyətimizi, biliyimizi öz insanlarımıza bölüşək. Siz də sağ olun ki, müəllim, bu kursu yaratmısınız. Əsas sizdən əmələ gəlib, sizdən bir növdə qoyulub. Bizi fikirləşmişsiniz, cavanları fikirləşmişsiniz. Siz bu qurumu qurmasaydınız, biz bura yığıla bilməzdik. Hər halda gələcəyi, cavanları fikirləşmişsiniz ki, qoy nəsə öyrənsinlər, nəyəsə bir işin sahibi olsunlar, haradasa bir işə yiyələnsinlər. Məqsədimiz bu olub. Biz sizə çox sağ olun Mən də deyirik. sizlərə. Sizin bu Var olun. kursun yaramasına görə. Sizi də Allah can sağlığı versin. Çox sağ olun. Dərsdən enerji qatdı. Öyrənmək Dərsin istəyirsinizsə, aparıcısı oldu, gecə dərsin akademiyaya müəllimi. gəlin. Hamınız. Hamınız. Gəlin.